Son dəqiqə. Zəngəzurdan çox vacib xəbər gəldi. Azərbaycan ordusunun Zəngəzurda irəlilədiyi ərazilər danışıqlar yolu ilə həll olundu. Gəlinən razılıqda sirli məqamlar da ortaya çıxıb. Videoya başlamamışdan öncə xəbəri daha çox insana çatdırmaq üçün videonu bəyənməyinizi xahiş edirik. Kanala abunə olmağı unutmayın. Zəngəzurun Sünik bölgəsindəki Qaragöl gölü və Azərbaycan ordusunun nəzarətə götürdüyü 5 kilometrlik ərazi ilə bağlı razılığa gəlinib. Daha detaylı məlumat birazdan kanalımızda paylaşılacaq. Abunə olaraq bildiriş zınqrovunu aktiv edin ki, xəbərdar olasınız.